Sonra dövlət başçıları paytaxta yerləşən müqəddəs Mürdaşıyan Zənənlər Kafedralına gəldilər. Тем более, что сегодня праздник преображения Господа нашего Иисуса Христа. Этот храм был восстановлен и открыт официально в 2003 году. И стараниями азербайджанских меценатов и при непосредственном внимании Гейдара Алиевича Алиева и многие храмы здесь, в городе Баку, они все восстановлены и за счет правительства азербайджанской стороны, и поэтому я хочу и Ильхама Гейдаровича поблагодарить от лица всех православных христиан Азербайджана. Kilsənin başçısı Dionisi Svechnikov prezidentlərə müqəddəs Mürdaşıyan Zənənlər Kafedralı ilə bağlı məlumat verdi. Kilsə 1909-cu ildə memar Verjbitski layihəsi əsasında rus dilində məşhur Azərbaycan milyonçusu və xeyriyyətçisi Hacı Zeynalabdin Tağıyevin şəxsi maddi yardımı və iyanələr hesabına inşa edilib. Праздники вместе проводим, да. И христианские, и мусульманские, и иудейские, так что здесь такое единение. Президент Илхам Алиев и Владимир Путин тарафиннан кафедрала хедиялар тәкдим алынды. Azərbaycan dünyada tolerant və multikultural ölkə kimi tanınır və buna dövlət siyasətinin əsas prioriteti kimi ən ali səviyyədə xüsusi diqqət göstərilir. Məbədin yaradılmış binası 1991-ci ildə Rus Pravoslav kilsəsinin sərəncamına verilib. Bakıda Arxiyerey kafedrasının təsis edilməsindən sonra kilsədə bərpa işlərinin aparılmasına imkan yaranıb. Bakı və Xəzəryanı ölkələrin yepiskopu Aleksandr həzrətlərinin qayğısı və köməyi ilə məbəddə təmir bərpa işləri aparılıb. Moskvanın və bütün Rusiyanın patriarxı Azərbaycana səfəri zamanı 27 may 2001-ci il tarixdə bu məbədi müqəddəs elan edərək ona baş kafedral kilsə statusu verilib və açılış mərasimində ümumilli lider Heydər Əliyev iştirak edib. Diqqətə çatdırıldı ki, pravoslav ibadət yerində şəhərin himayəçisi, müqəddəs Varfolomeyin qurumuş cəsədindən olan hissələr saxlanılır. Əsrlər boyu Azərbaycanda etnik qrupların, müxtəlif dinlərin nümayəndələri sülh şəraitində yaşayıblar və bugün bu ənənəyə sadiqlik yenə də nümayiş etdirilməkdədir. Və xüsusilə Azərbaycanın çox konfensiyalı, eyni zamanda çox millətli dövlət olması isə ölkəmizin ən böyük sərvəti hesab edilir. Thank you.